Adın familiyan nədir? Bəylərov İlham. Bəylərov İlham. Kim? Süleymanov. Süleymanov. Hansı rayonundasın? Mən Laçın. Siz də Laçındansınız. Mən Qubadlı rayonundanam, Laçını gedirəm. Sizin yoldaşınızdır. Hə, hə, hə. Adınız nədir onun? Bəylərov Əntilə Tofiq qızı. Övladlarınız var? Hə. Bu da sənədləriniz də. Mənə bax, indi yox, mən nə deyirəm? Qulağın sənədləri ver mənə. Nədir probleminiz? Vallahi bu neçə ildir burada yaşayırsınız? 5 ildir. 5 ildir. 5 il bundan da baxar. Hə. Biz Ağcabədə Qamışda yaşamışıq. Ağcabədə deyilən ərazidə. Hə. 5 il orada yaşamışıq. İmkansızlıqdan uşağımı qoyub, baldızımın yanında qızımı. Gəlib oğlumdur, mən yoldaşım. Burada işləyib 5 il bacımla burada bir yerdə olmuşum. Onu da indi də bacım ev veriblər. Bacım evdən çıxıb. Bacınla burada yaşayırdınız? Bacımla burada yaşayırdım. Neçə orta o? Bircə burada, bir də orada. Yox, burada bacının neçədə uşağı var? Bacım bir ana, bir bala edilir. Yoldaşı rəhmətə gedib. Yox, burada harda yatırdınız? Gəl, bax burada, bax burada. Siz 5 ildə burada yaşayırsınız? 5 ildə burada solum çəkmişəm. İndi də qonşular deyir, siz burada yaşayırsınız? Xoş edə bilərsən. Ma deyir ki, sənin kommunalın burada deyil. Qonşulardan ikisini çağır bura. Çağır, onu Şakir Qızal çağır, yazsın. Yox, yavaşdan, tələsin. Ma deyir, sənin kommunalın burada yoxdur. Mən Azərbaycan... Nə qədər söylə pul alsın? 22 manat. Bəli, 18 manatın ardadır sən? O qalanın ödəyir kommunalını, o da Ağcabədi deyir yaxında. Ağcabədi də ödənir. Ağcabədi ödənir. Qızım orada Qamışda olub olmazımız içində olduğu üçün qızı siz koyunca... burada neçə nəfər yaşayırsınız? 3 nəfər. Kim yaşayır? Oğlum işdədir, oğlum. Laçındansan sən? Hə, Laçınla Laçındansan. Hacı kəndindən. Laçın rayon icra hakimiyyətinin səndə məlumatı var? Yox. 5 ildir biz burada imkansız. Laçın rayon icra hakimiyyətinin sənə çörə pulu ayırırlar. Bilmirlər hara verirlər. Valla denərim, bilir, bilmirlər. Bax, bilmirlər, sən harada kəndi yaşayırsan. Kəndi zirasından da maraqlı bir vəziyyət. Anam, o ailə burada yaşayır. Neçə ildir burada yaşayır? 5 ildir burada. 5 ildir. Adın familiyan nədir? Hüseyndorova Məhbubət. 5 ildir burada. Burada kimdən yaşayırdılar? Bacımdır. Bacısının yanında yaşadılar. Bacısının yanında. Hə, lap yaxşı. Siz aradansınız? Biz Qubadlıdır. Qubadlıdır, hə, bildim. Də, o lazım deyil mi? Sonra kim var orada? Hə, Laçın şəhər, rayon, ya İsrail nümayəndəsi, siz kəndin nümayəndəsinin xəbəri var sizdə? Hə. Sizlə durun, nə deyirlər? Heç nə, valla heç nə. İcra nümayəndəsinin xəbəri var. Laçın rayonu deputatının, Milli Məclisin deputatının xəbəri. Tanıyırsan Milli Məclisin deputatının? Laçın rayonunun, Milli Məclisin deputatının adı Mahir Abbaszadədir. Qaçqınların və məcburi köçkünlərin sosial durumuna bağlı fond var. Qaçqınlar komitəsinin arxasında. Orada oturur. Qəşəkdə binadır. Yüksək səviyyədə kabinetlər zadı, sağlıqlarına qismət. Üçüncü cənab prezident etibat göstərib sizlərə. Laçından olan adını bir də deyin. Bəylərov, mən öz adımda. Hə, mənim adımı deyim. Niyəsən öz adını deyirsən? Bəylərov İlham Süleymanoğlu. Süleymanoğlu. Hə. Laçından məcburi köçür. Deputatınız da oradadır. Sabahları, ya birinci gün, birinci gün. Gedirsiniz, hələlik oturmuşsunuz. Heç kimsə dəymir, heç görürəm. Baxıram, görürəm, dağıdırlar, zeynlər, amma işıq, hər şey, Sumqayıt şəhər icra hakimiyyətinin rəhbərinə təşəkkür edirəm ki, sizin bu durumda işığınıza, qazınıza, suyunuza dəstək verirlər. Çünki bu vətəndaşlarımız sizi, vətəndaşlara ölkə rəhbərliyi xüsusi diqqəti var. Sosialla bağlı, məcburi köçkünləri yaradılan şəraitlə bağlı və sonra pullarımızı da qaldırdı. Ta 22 oldu, 33 manat, biləsən. Sənə 22... bir söz deyəsən olar. Deyə, mənə deyə, mənə deyə, bura deyə. Mənim kommunalım taxta körpülərdir. Kommunalım orada çıxılır, uşağım da orada yaşayır. Bir qızdır, getməyib hələ. Qızım orada yaşayır. İndi mənim kommunalım demək olar ki, Azərbaycanı ödəmir, başına dur. Hara gedirəmsin, hara deyilir. Narahat olma, araşdırılacaq, araşdırılacaq. Mən də buradan bir daha da qaçqın və məcburi köçkünlər işləyəcək dövlət komitəsinə. Ta dövlət komitəsinə. Biz dostlarımızı narahat eləməyəcək. Komitəsində işləyən məmurlara, komissiyaya xahiş edir bu ailənin sosial durumun yoxlayasınız. Həqiqətən bunlar harada olublar. Laçın rayonu deputatından Mahir Abbaszadədən də xahiş edir sizi qəbul eləsin. Çünki qaçqınlar komitəsində. 20 yanvardadır. O qaçqın Laçının Laçından olan mətbuat xidmətinin qaçqın və məcbur köçkünlər dövlət komitəsi mətbuat xidmətinin rəhbəri də deməli hal-hazırda New Yorkdadır. Demək istəyirəm ki, məcburi köçkündür, Laçınlandır. Mahir Abbaszadə deputatımız Laçınlandır. Tədərisə Stat şöbəsinin müdürü qoyuldu ora. Tam evlandı, tərlandı, Abşeronla gətirdilər, qoydular ora. Allah canlarını sağ eləsin. Dağılacaqsın, qadar gəldi, adam tapılmır. Də? Gətirdilər onu da qoydu. Stat şöbəsinin müdürüdür. O da Laçınlandır. Girəndə çəlir, Laçın deyək ki, hamısı çıxırlar Laçınlıyıq. Biz də Laçınlıyıq, Qarabağlıyıq. İnşallah, inşallah onlar nə istəyirlər eləsinlər, biz dövlətimizi dəstək verib Qarabağa qaydasınlar. İndi onlar, sabır söz desəm, 20 yanvarda otururlar. Bəli.
getdim mən 20 yanvara burada puşqatma olan gününə səhərisi getdim orada 20 yanvara. 20 yanvarda mənə dedilər ki, sən sən burada yaşamırsan, qeydiyyatın Ağcabəddədir. Ağcabəddə. Mən də dedim ki, mənim qeydiyyatım Ağcabəddədir. Azərbaycan ödənir də bu pul mənim əlimə gəlmir axı. Mənim kənd bələdiyyəmlə maraqlana bilərlər. Mənim icra nümayəndəmlə gedib mənim yaşadığım yer bax bu uçuq yer ondan. Eşidə əlini bax, əlini bax, əlini bax. Sağlam, ay sən o asaçlarla qurban olsun, o sən o söz deyəndə. Başa düşdün? 20 yanvarda getdim, mən həylə deyəndə. Sən indi mən dediyim formada. Poliklinika qeydiyyatda düşməmsən burada? Yox, ürəyim xəstədir, 45-də düşmüşəm. Gedib gəlirsən. Gedirsən həmən o 45-dən arayış alırsan. Qaçqınlar komitəsinə təqdim eləmək üçün özünə. Hə, ürəyimdə problem var. Sənin sözlü tapşırığın var, qardaş? Sən sağlıq. İnşallah səbirli ol. Birinci gün getsək olar, qurban olun. Gələk, birinci gün işlərini qur, mən buradan da nömrəmi də verəcəksin. Sən ya ərzaq olmasında sizə deyəcəm və komitənin rəhbərliyinə də yaxınlaşarsan, Milli Məclis deputatı Muharrem Ambasadorunu xahiş edirik, Laçından olan, deyə bu qardaşımıza, əmaoğlunu qəbul edin, əmaoğlumuzdur. Bura salam ölük. Deməli, əziz dostlar, deməli bura nədir? Sumqayıt şəhəri, 2 nömrəli yataqxana. Neçə ildir burada? Sizin adınız nədir? Mənim adım İskəndərova Məhbubə. Məhbubə? Şəxsiyyət vəsiqəyə bir mənə. Bu nədir? Şəxsiyyət vəsiqəyə. Sumqayıtın qeydiyyatındayım. Sumqayıt qeydiyyatındasın sən? Bəli, Sumqayıt şəhəri, mikrorayon 9, ev 9, ev mənzül. Saradır bura. Buyurma. Orada mən qeydiyyatda qalmışam. Orada yaşamışam. Kimin ev olub ora? Ora boşanmışam da, keçmiş həyat yoldaşım. Qaynatamın ev olub. Siz burada kimlə yaşayırsınız? Burada mən atamın ananın istığını oturmuşum. 25 ildir burada yaşayırsınız. 25 ildir burada yaşayırsınız. Bu da oğlumdur. Bu nədir? Bu da şikayət ərizələrində. Kimə yazmışsınız? Yazmışam, Elimə da yazmışam, Sakirə də yazmışam. Bu nədir? Qulamaz. Bu nədir? Ailə təşkil haqqında arayış. Bunu kim verir? Azərbaycan Üzrə Sumqayıt Şəhərinizə mənzil təsərrüfat istehsalat birliyi. Sizin adı izah verib də, hə? Bəli. Verib də ki, sizin ailə tərkibiniz budur. Sonra nədir? Orderdə. Bu nədir? Orderdə. Burada azı vermişdi bura orderə. Orderə sahibinin imzası. Sizə orderdə veriblər bura. Siz oturun, heç bir şeydən narahat olmayın. Orderiniz əlinizdədir, sənədlərdir. Bu da mənim boşanma çağrısıdır. Bu da neçənci ildə boşanmısan? 95-ci ildə. 95-ci ildə ailə nigahı pozulubdur. Yoldaşınızla yanıq əlaqə yoxdur. Yox, yox, yox. Mən elə çöllərdə qalmışam. Niyə çöllə? Bu nədir? O da bir axtı. Qonşu təsdiq edir. Sənin uşaq adını, familiyanı bir də deyilən özü. İskəndərova Məhbubə ağalar qızı. Sumqayıt şəhəri, 2 nömrəli yataqxana. Otaq neçədir bura? 12. Bax, siz su, işıqdır, sudur, qazdır. Mən heç bir atamın yanında məscindaşmışam deyirəm. Mənim adıma heç nə olmayıbdır. Qeydiyyatda olmadığıma görə, qaç gün olmadığıma görə. Bu orderdə sizin adınız var? Bəli, bəli. Haradadır? Orderdə oxuymaq budaram. Neçə nə vardı orada? Orada adı çoxdur. Orada var özü də. Onlar buradadılar, yoxsa köçüblər orada? İskəndərova. Burada neçə nəfər yaşayır? Burada məndən oğlum. 200 yaşayır. Sizə nə deyirlər? Bizə deyirlər ki, siz Sumqayıt qeydiyyatındasınız, sizə... O çox qaçqınlar komitəsi məcburi köçkünləri götürdü. Yerdə qalanlarsa... Yerdə qalanlara maraqlanan yoxdur. Maraqlanacaqlar inşallah. Cənab başçıda xahiş edirik sizdən. Atam anamın yanında məsulaşdığına görə mən çəkin istəmirəm. Yox, yox, mən çəkin istəmirəm. Atam anamın yanında məsulaşdığına görə atam anam rəhmətə gedib, o da qalıb indi burada. Allah rəhmət eləsin. İndi siz belə edirsiniz. Sizin uşağınız harada getmək. Poliklinika qeydiyyatınız var burada? Burada hə, hər an. Sizin? Mənim, burada hə var. Gedirsə poliklinika qeydiyyatından, poliklinikadan arayış, ailə təşkil haqqında arayış açır özünə. Hara təqdim eləmək üçün Sumqayıt şəhər icra hakimiyyətinə, Azərbaycan Respublikasının Nazirlər Kabinetinə iki cür alırsan. Bir də girirsən məktəbə, uşağın məktəbinə. Uşağın o əsəri qolarsan, belirlən, gəlib təşkilat. Getdi hərbi xidmətə, vətənə xidmət elədi, qulluq elədi, gəldi. Orada neçənci ildə oxuyubdur, orada onun qeydiyyatı var, bəl, orada atıstatı var, bəl, onun atıstatı var, bəl, bəl. Oradan arayış alırsan. Məktəbdən arayış alırsan. Bəli, oğlunun həqiqətən burdan gəlib ora, məktəbə, bilətdə, o bilinməlidir. Hara təqdim eləmək üçün Sumqayıt şəhəri, icra hökumətinə, Azərbaycan Respublikasının Nazirlər Kabinetinə. Azərbaycan dövləti super dövlətdir. Azərbaycan dövlətində vətəndaşları da super yaşayacaq. Cənab prezidentin siyasəti nəticəsində. İnşallah da onu görəcəksiniz. Heç nədən narahat olmayın. Sakit oturun, mən deyən formaları eləyin, ondan sonra qulaq asın. İndi mən deyəcəm, bir də deyəcəm. Ondan sonra siz mənimlə əlaqə saxlayırsınız. Mən burada qızlara demişəm, analar bacım. Sən də mənim anam bacımsan, narahat olma. Sən belə bir kərgin olma. Həməşə də yadınızda, yox, olma, olma, Azərbaycan dövləti var, Azərbaycan dövlətinin qanunları var, Azərbaycan dövlətinin vətəndaşları da bu dövlətdə mühüm yerlərdə tuturlar. Cənab Prezidentimiz, Ali Baş Komandan İlham Heydəroğlu Əliyevində məmurlara belə bir söz olubdur. Xalqın xidmətçisi, hamımız
hamılıqla, məmurla xalqa xidmət eləməlidir sizə. Biz dövlətimizin siyasi kursunun nəticəsində inşallah görəcəyik. Var ol, narahat olma, mən deyəcəm saniyədə.